Hər vaxtınız xeyir. Hərbçilərimiz Hüseyin Axundov və Akşin Bəbirov ailələrinə təhvil verilib və yanınıza bir daha salmaq istəyirəm ki, məhz bu ilin aprel ayında konkret olaraq bizim hərbçilərimiz məhdud hava şəraitində dumana düşərək Ermənistan ərazisinə keçiblər və nəticədə ermənilərə əsir düşmüşdülər. Azərbaycan əlindən gələni elədi və hər iki əskərimizi geri qaytardı. İki azərbaycanlı hərbçisinə görə 32 erməni Ermənistana qaytarıldı. Humanizm prinsipləri burada əsas götürüldü. Hətta bütün prosedur qaydaları belə humanizmə qurban verildi. Söhbət konkret olaraq əsir düşmüş şəxslərin ailələrinə, birbaşa ailələrinə qaytarılmasından gedir. Və bundan sonra nə baş verdi? Bundan sonra istər Hüseyin Axundov, istərsə də Akşin Bəbirov, yeri gəlmişkən onlarla bağlı televiziyalar, radiolar, internet saytları kifayət qədər məlumat vermişlər, intervyularda götürmüşlər. Amma Axundov və Bəbirov konkret olaraq bu dəfə TikTok-dan özləri də olmasa, amma məhz TikTokerlərin köməklə TikTok-dan istifadə etmək qərarına gəldi. Bir mənalı qarşılanmayan bir hadisə idi və elə bu istiqamətə danışmaq niyyətimiz var. Çünki nəzərə almaq lazımdır, burada ən əsas söhbət informasiya təhlükəsizliyindən gedir. Studiyamızın qonaqları var. Və məhz studiyamızın qonaqlarıyla bu istiqamətə danışmaq niyyətim var. Mətbuat Şurasının İdarə Heyətinin üzvü media eksperti Müşfiq Ələsgərli və hərbi ekspert Ramil Məmmədli real intervyunun qonaqlarıdır. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gəldim. Müşfiq Ələsgərli, birinci ələsiyyə ilə istəyərdim başlayıb bu məsələyə baxmağa. Bir qədər olaraq biz həmişə elə informasiya təhlükəsizliyi bu barədə çox danışıq. Sizlər müharibədən əvvəl, müharibədən sonra, ələ xüsus da son 3 ildə informasiya təhlükəsizliyinin bizi üçün nə qədər vacib olduğunu danışırdıq. Və bu və ya digər formada televiziya, radio, saytlar informasiya təhlükəsizliyinə əməl edir. Məsuliyyəti anlayırıq və media haqqında qanunu da oxuyuruq, başa düşürük ki, vəziyyət nədədir. Amma digər web platformalar, söhbət Facebook-dan, sosial platformalardan, TikTok-dan, Instagram-dan, ələ xüsus da TikTok-dan gedir ki, ümumiyyətlə bütün əziyyətimizi yerə vururlar. Təşəkkür edirəm İlqar müəllim. Öncə dövlətimizə və dövlət başçımıza təşəkkür edirik ki, bu bizim əsir düşmüş şəxslərlə, hərbçilərlə bağlı bütün gücünü ortalığa qoydu. Tamaşaçılar bilsinlər ki, bu əsrin alınması dövlətimizə, dövlət başçımıza heç də asan başa gəlmir. Sadəcə bir xətti izləyə baxaq ki, bu Azərbaycan dövləti göstərdi ki, əsirlərin, ümumiyyətlə hər bir vətəndaşın fərd olaraq onun üçün dövlət nə qədər qayğı göstərir. Biz həm Ramil Səfərov nümunəsinə baxsaq, sonra Akif Şahbazov, Dilqəm Əskərov nümunəsinə baxsaq, nəhayət Hüseyn və digər deməli bizim hərbçimizin məsələsinə baxsaq, görək ki, dövlət burada nə qədər risklərə gedir. Bilməliyik ki, bu dövlət üçün, dövlət başçısı üçün heç də asan başa gəlməyən bir məsələlərdir. Elementar bir məsələn deyək ki, 2 nəfər vətəndaşımızı, əskərimizi qaytarmaq üçün ən azı 32 nəfər hərbçini belə deyək ki, əsiri təhvil verməli oldu. Hələ pərdə arxasında nələr var, daha nələr var, yəni ictimai üçün açıqlanan bundan ibarətdir. Ona görə kifayət qədər ehtiyatlı davranmaq, bu məsələləri nəzərə almaq lazımdır. Məsələnin ikinci tərəfidir ki, İlqar bəy, biz burada sosial şəbəkələrin informasiya təhlükəsizliyi və xüsusilə dövlət sirbi, hərbi sirbi və s. məsələlərlə vurduğu təhlükələri bilmək üçün heç kənarda nümunə axtarmayaq. Hansı ki, yüzlərlə bir nümunə var. Elə bu Hüseynin və deməli özünün o sosial şəbəkəçi məsələlərdə yol verdiyi belə də yanlışın onun öz həyatı üçün nə qədər baha başa gəldiyini göstərək. Tutaq ki, o əsir düşən məqamda xatırlayırsınızsa, onun bir dənə sosial şəbəkələrdə bir açıqlaması paylaşmışdı. Səhv eləmirəmsə deyirdi ki, 500-ə yaxın biz erməninin başını kəsmişik və s. və ilaxır. Yəni həmin faktlar toplanıldı və belə deyək ki, Ermənistanda keçirilən məhkəmədə bunlar hamısı ortalığa qoyuldu. Heç deyək ki, indi bizim əlimizdə 32 belə deyək ki, erməni əsiri olmayıdı onu dəyişmək. Yaxud da ki, belə dövlət bu qədər uyğun olmayan bir şəraitdə bu siyasəti qoymurdu. Onda o insanın taleyi necə olacaqdı? Yəni bax bunların hamısını düşünmək lazımdır və xüsusi olaraq hərbçilərimizin bu məsələlərdə ehtiyatlı davranmaqları vacibdir. Bilirsiniz ki, indiyə qədər səhv eləmirəmsə onlarla hərbçi yəni vəzifə daşıyan hərbçi, məhz o sosial şəbəkələrdəki açıq çıxışlarına görə Müdafiə Nazirliyi tərəfindən müxtəlif formalarda cəzalandırıblar. Amma bu cəzalandırmaq cəza xatirinə verən məsələ deyil. Bu hərbçilər nəzərə almalıdırlar ki, onlar bu cür sosial şəbəkələrdə çıxışlarıyla təkcə özlərini deyil, həm də rəhbərlik etdikləri heyəti, yoldaşlarını, digər belə deyək ki, onun həmkarlarını çox ciddi şəkildə zərbə altında qoymuş olurlar. Yenə də bir nümunə gətirim, sonra keçək.
Hatırlayırsınızsa bu 2. Qarabağ müharibəsinin getdiyi ərəfədə Tərtərdə çox mühüm inzibati binaların yanına belə deyək ki, ermənilər tərəfindən raketlər, nə bilim top mərmilər düşdü. Bilirsiniz, onlar həmin o TikTokerlərin sonra digər sosial media istifadəçilərinin məhz canlı yayın verdikləri məqamları vurmuşdular onlar raketlərlə top güllələrini. O baxımdan yəni bu çox geniş məsələdir, amma hərbçilər və bizim digər vətəndaşlar da bilməlidirlər ki, ümumiyyətlə sosial şəbəkələrdə danışarkən, çıxış edərkən ehtiyatlı davranmaq lazımdır. Məsələn, digər tərəfindən ibarətdir ki, bu sonuncu iki əsgərimizin axı heç hərbi xidmət müddəti başa çatmayıb. Bunlar hərbi xidmətdə olduqları dövrdə, belə deyək ki, getmişlər hansısa səbəblərdən, düşmüşlər, əsir qaytarlar. İndi hələ bu qərar necə olacaq? Bunların hərbi xidməti davam etdirilməsinə mi qərar veriləcək, yoxsa bunlar ümumiyyətlə o müddətdən azad olunacaqlar? Hesab eləyək ki, bugünkü çıxışları onların hamısı qalır sosial şəbəkələrdə. Bu adamlar yenidən hərbi xidmətə, yaxud da ki, hər hansı bir, belə deyək ki, ya möhlət dövründə, ya möhlətçi çağırlar hərbi xidmətə. Bunların da bugünkü çıxışları yenə də sosial şəbəkədədir və yenə də həmin təhlükə sabah onları erməni səngərindən üz-üzə olanda, yaxud da ki, başqa bir düşməndə yenə bu sosial şəbəkədəki məsələlər çıxır üz-üzə. Onda baxın ki, nələr baş verəcəklər. Və bizim adamlar bilməlidirlər ki, onların hər çıxışları hər halda hələ ki, sülh müqaviləsi bağlanmayıb. Biz düşmən ölkəyik, rəqib ölkəyik. Ermənistanın da hansı manevrlər etdiyini, o qisas almaq üçün nə cür belə deyək ki, manevrlər etdiyini biz görürük. Və çox heç də düzgün olmayan bir məsələdir ki, onların bax gəlməsi, bu TikTok arxasında oturması və istənilən fikirləri burada açıb tökmələri həqiqətən də yol verməz bir məsələdir və mən yoldaşımın vaxtına girməyim, sonuncu bir məsələni də deyim. İlqar bəy, məsələ oradadır ki, bu sosial şəbəkələrdə bilirsiniz ki, müəyyən mərhələlərdə o administrativ məhdudlaşmalar var artıq. Tutaq ki, Facebookda siz baxın, məsələn, tutaq ki, o qanlı görüntülərlə bağlıdır, insan o işgəncələri ilə bağlıdır və s. məsələlərdə yəni administrativ olaraq bir məhdudiyyətlər qoyurlar. Bunu YouTube-da yavaş-yavaş, yəni təcrübə artdıqca, sonra peşəkarlaşdıqca, biraz formalaşdıqca müəyyən məhdudiyyətlər qoyulur. Amma bu TikTok elə bir məsələdir ki, bu hələ belə deyək də gecikmiş bazara digərlərinə nisbətən biraz gec gəlmişdir və istənilən halda bu özünün auditoriyasını daha da genişləndirməyə çalışır. O baxımdan TikTokda fikir versəz, görək ki, heç bir administrativ məhdudiyyət yoxdur. Burada terrora çağırış da var, burada müharibə işgəncələrində göstərilməsi var, insanların yalan danışması da var, fake xəbər verməsi də, dezinformasiya da çox rahat şəkildə yayılır. Təsadüfi deyil ki, bizim bu, belə deyək ki, antiterror tədbirləri vaxtında, yaxud da ki, Qarabağ müharibəsi vaxtında da, axırda məcburiyyət qarşısında o TikTokun fəaliyyətini bir balaca məhdudlaşdırmaq zorunda qaldılar. Niyə görə? Çünki TikTok özü etməli olduqları işi etmir. Yəni, digər sosial şəbəkə platformalarında özləri administrativ olaraq, yəni bu şəbəkələri idarə edənlər özləri müəyyən məhdudiyyətlər qoyurlarsa, TikTokda belə bir məhdudiyyət yoxdur. O baxımdan bizim təkcə hərbçilərə, təkcə əsirlikdən çıxmışlara aid deyil, bütün vətəndaşların bu sosial şəbəkə platformaları ilə ehtiyatlı davranmaları, belə deyək ki, tövsiyə olunan və arzu olunandır. Ramin Əm, hərbi nöqtəyə nəzərdən məsələlərə baxaq. Hər ikimiz çox gözəl bilirik ki, kimsə əsir düşəndə tamamilə başqa bir prosedur, hüquqi prosedur qaydaları var. Amma burada mənim üçün də çox təəccüblü olsa da, amma humanizm hər şeydən üstün götürüldü. Və nəticəsi? Təşəkkür edirəm, çox sağ olun. Əlbəttə ki, biraz əvvəl də deyildiyi kimi, çox təəssüf ki, bəzi sosial şəbəkələr o, belə deyək, bazara yeni daxil olan məhsulu ucuz satılması formasında tətbiq olunur və hər kəsi bu sosial şəbəkələrdə, hər kəsin hər cür formada çıxışına, danışığına, davranmasına şərait yaradılır. Bu məsələnin bir tərəfi. Amma çox təəssüf ki, biz indi danışdıqca arxada video görüntülər gedir. Əmin olun ki, daha əvvəllər müharibənin aktiv getdiyi, fəal getdiyi dövrlərdə əsir düşən hərbi qulluqçular əsirlikdən qayıdandan sonra onlara bu cür şərait yaradılmırdı. Yəni, hərbi prosedur qaydaları var. Bunlara, buna filtrlənmə prosesi də deyirlər. Əvvəlcə onlar karantin dövrünə alınır. Təbii ki, bütün o prosedur tibbi, psixoloji və digər prosedurlardan keçirilir və bir müddətdən sonra artıq onlar ailə üzvləri ilə
müxtəlif formalarda görüşünə şərait yaradılır. Görüşünə. Görüşünə şərait yaradılır. Yəni evə aparıldı anlayışı yoxdur. Evə aparıldı anlayışı yoxdur. Mən bunu deyirəm, ola bilər kimlərsə bu fikirdən, mənim bu fikrimdən razı ola bilməz, amma faktlarla göstərə bilərəm. Ötən 10 illiklərdə dəfələrlə bu faktlar var ki, əsirlikdən qaydanlarla bağlı başqa tədbirlər həyata keçirilir. Söhbət onların əsirlikdə olan zaman hansısa hərbi sirri açıqlamasından, hansısa bir hərbiçi ilə bağlı, strateji ərazi ilə bağlı sirri, deyək ki, düşmən tərəfə açıqlaması ilə bağlı olan məsələnin araşdırılmasından getmir. Söhbət yalnız və yalnız sonrakı dövrdə baş verə biləcək hadisələrdən sığortalanmaq üçün həmin şəxslərlə profilaktik filtrləşmə, o filtrizasiya dövründə, belə filtrlənmə dövründə profilaktik söhbətin aparılmasından gedir. Və çox qeyri-adi, açığı o video görüntülərə mən baxdım. Və çox qeyri-adi qəbul elədim bunu. Hətta təəccüblə. Xeyr-xeyr. Onların birbaşa evə buraxılması, evə göndərilməsi, evə aparılması. Təbii ki, ola bilər indi dövlətin müəyyən strukturları, ölkə rəhbərliyi bununla bağlı qərar qəbul edib ki, artıq uzun müddətdir bunlar evdən kənarda qalıblar, böyük bir gərginlik var cəmiyyətdə. Qoy evə getsin. Evə getsinlər, evdə öz yaxınları ilə görüşsünlər. Yəqin ki, profilaktik söhbətlər olacaq. Amma məsələnin tamam bir fərqli bir formada meydana çıxması, yəni prosesin, bunların sosial şəbəkədə çıxıb proses hadisələrlə bağlı danışması və özlərinə məxsus formada izah vermələri, bu əlbəttə ki, heç bir mənəvi və hüquqi çərçivəyə sığmır. Hər bir halda mən baxıram, kifayət qədər məlumatlı gənclərdir və hərbi xidmətin də bir hissəsini keçiblər və özdə rahat yerdə də keçməyiblər. Hər halda bilirlər hərbiçi nədir, hərbi belə deyə, hərbi məsələ ilə bağlı danışmaq nədir. Açığı çox təəssüf etdim və düşünürəm ki, bu məsələnin bu cür hallar bir də baş verməsin, amma bu cür halların qarşısını alınması üçün konkret addımlar atılmalıdır. Artıq yaxınlarının, ailə üzvlərinin istək və arzuları formatında proseslərə münasibət nümayiş etdirilməməlidir. Bunu tam belə deyə, açıq şəkildə bildirirəm. Çünki hər şeydən əvvəl, hər şeydən əvvəl Azərbaycanın dövlət maraqlarıdır. Azərbaycan cəmiyyətinin maraqlarıdır. Ucuz reklam, ucuz belə deyək, təbliğat variantlarından istifadə etmək heç cür halda olmaz. Bir məqamda qeyd etmək istəyirəm. Ümumiyyətlə, araşdırılmalıdır ki, bu şəxsləri, yəni hərbi qulluqçuları, Müşfiq bəy də biraz əvvəl bildirdi ki, həqiqət hələ onlar hərbi qulluqçudurlar, yəni təxris olunmayıblar. Bunların ümumiyyətlə sosial şəbəkəyə, TikToka, belə canlı yayma çıxardan kimlərdir? Bunların o formada təbliğatını quran adamlar kimlərdir? Ümumiyyətlə, bu məsələlər araşdırılmalıdır. Düşünürəm ki, bu əməliyyatı hazırlayan, buna bir əməliyyat da demək olar, bu əməliyyatı hazırlayan şəxslər, bu əməliyyatı icra edən şəxslər müvafiq qanunlar çərçivəsində cəzalanmalıdırlar. Müşkünürəm, həmin o şəxslərlə bağlı, baxdım və hər ikisi kifayət qədər tanınmış tiktokerlərdir özləri və burada məsələ həmin tiktokerlərin daha çox özlərinin reklam olunması və bəlli məsələ tiktokun gəlir gətirmək imkanları da var axı. Və məsələ həmin o gəlir gətirmək imkanlarından istifadə həmin o tiktokerlərin özlərini daha da belə məşhur formada təqdim etmək istəyi və konkret olaraq istər Hüseyindən, istərsə də Akşindən qurbanlıq quzu kimi faktiki olaraq istifadə edirlər. Təəssüf ki. Və onlar da buna gedir. Gedirlər deyəndə, İlqar bəy, məsələ belədir ki, o insanda bir empatiya deyilən bir şey var da. Adam indi əsirlikdən qutarıb. Allah eləməsin, yəni heç bir Azərbaycan vətəndaşı nə əsir düşməsin, nə girov götürülməsin, heç ümumiyyətlə müharibə olmasın. Yəni, biz hər birimiz valideyni, hər birimiz kiminsə övladıyıq və empatiya hissi keçirək ki, biz özümüz o məqamda olsaydı nələr edərdik. Bu təbii bir şeylərdir və
Mənə belə gəlir ki, bu ikinci Qarabağ savaşı dövründə ümumiyyətlə müharibə prosesinə, cəbhəyə hər hansı bir formada qoşulmayan bir ailə qalmadı da. Hər kəs öz imkanı, öz vəzifəsi, öz vətəndaşlıq borcu miqyasında kimi yardım etdi, kimi yardım daşıdı, kimi döyüşdü, kimi o yaralıları qəbul etdi və s. Yəni, hər bir ailə bağlandı, orada o döyüşdə olan insanlarla bir təmas yarandı. Döyüşdə olan, əsir düşən adamın psixoloji durumu normal sabit vəziyyətdə olan insanla fərqlidir. Yəni adam neçə müddət ailəsindən ayrı qalıb, danışmağı təsəvvürləyin ki, orada belə deyək ki, təzrid olunmuş vəziyyətdə, nəinki yaxınları ilə, heç ümumiyyətlə insanlarla ünsiyyət olmaq, yaratmaq problemi olur və birdən-birə azadlığa çıxıb özdə gözlənilmədən kimin ümidi vardı ki, məsələn bunları azad etmək. İndi dövlət bütün gücünü qoydu ortalığa və bunları qaytardı. İndi birdən-birə açılıb təbii ki, bu danışmağa çalışacaq. Amma buna bu meydan verən, siz demişkən, bu tribunanı yaradan, öz üçün reklam xatirinə bu işləri quran adamlar nə düşünürlər? Axı onlar ki, əsir deyildilər, onlar ki, belə deyək ki, hərbi bölgədən gəlməmişlər, bunlar sabit bir dövr deyirlər. Bax, onlara tribuna verən şəxslər. Onlar gəlir, düşünür. Bəli, bax, onların ki, düşünmək imkanları vardı ki, məsələn, bu məsələləri bu qədər çılpaqlığı ilə açıq formada çıxarmaq mümkün deyil. Təbii ki, yəni, baxın, dövlət nə iş görür, insanlar nə iş görürlər, ölkəni qurtarmaq üçün, vətəni xilas etmək üçün, ərazi bütövlüyünü təmin etmək üçün, cəmat qanundan keçir. Amma sən gəlib bu cür mənəvi bir məsələni çevirirsən reklam işinə, nə var, nə var ki, bir 100 nəfər, 1000 nəfər artıq adam cəlb edəcəksən, auditoriya cəlb edəcəksən və sənin gəlirlərin artacaq. Əslində, üzr istəyirəm, ifadə də adam tapalmıyor, biraz mənəviyyatdan uzaq məsələdir ki, bu cür həssas mövzuların üzərində, bu cür insanların taleyi üzərində sən bir oyun qurursan, açırsan. Bu baxımdan Ramil bəy düzgün deyir, mən də onun tərəfdarıyam ki, bunlar qanunla, belə deyək ki, müəyyən məsuliyyət daşıyırlar. Amma Hilqar bəy, problem oradadır ki, mən Ramil, hansı qanunla? Bax, problemin kökü gəlir, çıxır ora. Problem oradadır ki, Azərbaycanda hələ də sosial şəbəkələrlə bağlı, bax, bu cür məsələlərlə bağlı işləri detallı şəkildə tənzimləyən bir qanunvericilik yoxdur. Bax, təəssüf oradan yaranır. İndi siz başlayanda misal gətirdiniz, tutaq ki, biz jurnalistləri, orada biz peşəkar media işçilərinin necə davrandığını gördük. Peşəkar media işçisinin özünün işidir ki, o danışıqları müəyyən filtrasiyadan keçirtsin, çatdırsın. Niyə görə? Çünki medianın özünün standartları var. Həm onun qanunvericiliyi var, bizim media haqqında qanun var, həm belə deyək ki, bizim etik kodeksimiz var və s. və iləxir. TikToker hansı prosesdən keçir? O hansı məsuliyyəti daşıyır? Bax, problem gəlir, durur orada. İndi, amma İlqar bəy, yeri gəlmişkən fürsətdir, mən açmaq istəyirəm bir 5 il, 10 il bundan qabağa hər yerdə danışırlar ki, bu sosial şəbəkə platformalarından bağlı xüsusi qanun qəbul etmək olmaz, bu ifadə azadlığını məhdudlaşdırar, insanların sərbəst çıxışını məhdudlaşdırar. Amma indi artıq zaman dəyişibdir. Yəni, ölkələrin əksəriyyətində, xüsusi olaraq Avropa ölkələrində və digərlərində artıq bu sahəni tənzimləyən müəyyən qanunlar ortalığa çıxıb. Bunun özə təkcə məzmun baxımından deyil, həm də texniki tərəfdən tənzimlənməsi var. Bunun müəyyən o iqtisadi tərəflərinin tənzimlənməsi ilə bağlı çoxsaylı qanunlar qəbul olunub. Yəni dünyanın aparıcı dövlətlərindən deyil, Fransada da, Almaniyada da, Türkiyədə, Polşada və s. və ilə axır. Mən bunu bir dəfə sizin efirdən demişəm, söhbət onda deyil ki, biz mütləq şəkildə adını qoyaq ki, bu sosial şəbəkənin tənzimlənməsi qanunu. Xeyr, elə deyil. Yəni bu adlar müxtəlif adlarla. Məsələn, Polşadan misal gətirdiniz. Polşada qanun adı, heç ümumiyyətlə orada sosial şəbəkə sözü yoxdur, gedir ifadə azadlığı qanunu, qorunması qanunu tutaq ki. Bu azadlıq deyəndə həm də orada o azadlığı belə deyək ki, məhdudlaşdıran standartlar nəzərdə tutulur ki, hansı mərhələdə nəyi demək olar, nəyi demək olmaz. İndi məsələn, indiki halda biz bu şəxslərin danışığını tutaq ki, məsələn, götürüb dövlət sirrini yayılması haqqında, yaxud da ki, başqa bir hansı qanun kontekstindəsə, biz bunu müzakirə edə bilərik mən. Amma orada detallar yoxdur. Çünki bu sosial şəbəkə platformaları özü bir fenomendir. Mənə belə gəl ki, bu baxımdan artıq bizdə də bu məsələlər ətrafında düşünmək artıq yeridir. Çünki bilirsiniz, İlqar bəy, yəni bizim tamaşaçılar üçün aydın olsun. Bir var, insan səhvə yol verir, özü üçün təhlükə yaradır. Bir də var, sən yanlışı edirsən, səhvi törədirsən, bütün ətrafın üçün və bütün ölkə üçün və bütün cəmiyyət üçün problem yaradırsan. Bax, belə bir məsələlər çıxır ortalığa. İndi xüsusən də burada hərbçilərin bax olması, bu belə deyək ki,
bu cür yersiz çıxışların ortalığa çıxması, kimlerin sonlara dəstək verir, hələ orada indi başqa şeylər də danışa bilərdilər, nə qədər məsələlər çıxır ortalığa. Çünki dediyimiz kimi, mən o uşaqları yeri gələndə başa düşürəm. Yəni, çünki dediyimiz o psixoloji yükü daşıyırlar özlərinə təzəsiz. Amma sən ətrafda ona yaxınlaşan adamın özünün bir məsuliyyəti olmalıdır. Bax, təəssüf hissi oradadır ki, bizdə hələ də sosial şəbəkələrin nə məzmun baxımından, nə texniki baxımından, nə də ki, iqtisadi maliyyə baxımından tənzirlənməsini həyata keçirən bir qanunvericilik yoxdur. Rahul mən bir məqamı yadda salmaq istəyirəm. İkinci Qarabağ müharibəsi düz internet bağlı idi, amma var idi. Yəni, hansı yollarını tapmaq olurdu yolları. Və hamımız gözləyirdik ki, həmin o döyüş zonalarından canlı təsirlər olsun. Xüsusi təyinatlar döyüşürdü, ordu döyüşürdü, fərq eləməz, silahlı qüvvələr döyüşürdü orada və faktiki olaraq onların üstündə ola bilməz ki, telefonu olmasın. Çünki sonradan yavaş-yavaş az da olsa video kadrlar yaranırdı. Amma heç biri o boyda böyük bir iş görək, Şuşanı azad eləmək, rayonları azad eləmək, hətta ikinci antiterror tədbirlərində belə çox uğurlu əməliyyat həyatı keçirdib, yenə də telefonla TikTok-a və yaxud digər başqa web platformalara çıxıb orada biz indi filan yerdəyik, biz filan şey belə elədik, onu elədik, belə elədik, biz bunu elədik, bunu elədik, heç nə yox idi. Çox maraqlıdır. Çox xeyirli, savab, lazımı iş görən şəxs öz işini göstərmədi. Amma heç də yaxşı olmayan bir iş görən, yəni əsir düşən şəxs hansısa bir TikTokerin ötürməsinin hesabına çıxır və özünü elə təqdim edir ki, adam şübhələnə görəsən, əslində qalsa burada real qəhrəman kimi idi. Döyüşənlər yoxsa... Çox təəssüf ki, mən üzr istəyirəm, bir məqamı qeyd etmək istəyirəm. Şübhə biraz əvvəl bir cümlə işlətdi. Belə deyək də ki, hansı ki, o cümlənin sonunda problem, o cümlənin sonu problemlə bitirdi. Hesab edirəm ki, hüquqşünaslar o problem sözünü hansısa bir hüquqi məsuliyyət daşıyan bir sözlə əvəz eləyib, İttiham etmək mümkündür, cəzalandırmaq mümkündür. Yəni, təbii ki, yol tapmaq olar. Yol tapmaq olar. Yəni, onunla bağlıdır yol tapmaq olar, həmşə kimi. O ki, qaldı, ümumiyyətlə, bu məsələyə çox narahat edici bir məsələdir. Son 10-15 il ərzində, son 15 il ərzində ki, hansı ki, sosial platformaların sayı artıb və bundan istifadə edənlərin də sayı artıb. Ümumiyyətlə, açıq deyəcəm, şəxsiyyətində müəyyən suallar olan, dövlət üçün, vətəndaş üçün, ictimaiyyət üçün, cəmiyyətimiz üçün, belə deyək, vətənimiz üçün hansısa bir ciddi addımlar atmayan şəxslər özlərini məhz bu adını sadaladığım sözlər format çərçivəsində, bu çərçivədə özlərini kifayət qədər reklam eləyə bilirlər, təbliğ eləyə bilirlər. İrad tutduqda isə irad tutan tərəf söyüşə, təhqirə, ittihama və s. məruz qalır. Bu məsələnin bir tərəfidir, çünki açıq tribunaları var, bunu məhdudlaşdırmaq mümkün deyil. O ki, qaldı həqiqətən döyüşçülərlə, həqiqi döyüşçülərlə bağlı məsələyə. Bilirsiniz, bu çox ağrılı bir məsələdir, İlqar müəllim. Mən bir məsələyə, bir məqama diqqət yetirmişəm. Ötən artıq vətən müharibəsindən keçən bu ötən dövr ərzində sözün əsl mənasında qəhrəmanlıq nümayiş etdirən və müharibənin taleyini dəyişən, hansısa bir vacib, əhəmiyyətli bir döyüşün taleyini dəyişən şəxslər, yəni hərbiçi, döyüşçülər, qruplar və yaxud da o döyüşdə yaxından və yaxud da kənardan iştirak eləyən şəxslər ümumiyyətlə, nə özləri haqqında danışmırlar, nə fəaliyyətləri haqqında danışmırlar, nə özləri ilə bağlı, yeri gəldi deyirəm, nə hansısa bir üzərlərindəki geyimin üzərinə onu bildirən bir fikir, söz yazmırlar, nə avtomobillərinə yazmırlar, nə dükanlarının üstünə yazmırlar. Hətta bu günlərdə birinin şahidi oldum, kassada oturmuşdu, arxasına yazmışdı. Yəni, kassanın arxasında bir yerə yazmışdı. Bunların heç biri yox idi. Bilirsiniz, bu nəyə işarədir? Sözün əsl mənasında iş görən adam işi o qədər çox olur ki, və yaxud da həmin məqamda çox, belə deyək, əhəmiyyətli bir məsuliyyətin altında olduğunu dərk elədiyindən artıq o birisi detallara fikir vermir. Yəni, video görüntülər, filanlar, bu məsələlər onun üçün önəmli deyil, əhəmiyyətli deyil.
və doğru deyirsiniz ki, nə Şuşanın alınması ilə bağlı, işğaldan azad olunması ilə bağlı, nə digər yaşayış məntəqələrimizin bu antiterror tədbiri zamanı azad olunması ilə bağlı, döyüşçülər tərəfindən geniş çəkilən, özlərini belə deyə, reklam edən bir video kadr yoxdur, normal bir video kadr yoxdur. Əksinə, düşmən tərəfin, yəni ermənilərin çəkdiyi kadrlar var. Biz ermənilərin Şuşaya tərəf irəliyən Azərbaycan əskərlərinin, o əməliyyatı göstərən məşhur qrup var, Vargonza. Onun çəkdiyi kadrlar sayəsində biz bildik ki, Azərbaycan əskərləri hansı formada Şuşaya daxil olublar və s. Bunu çox misal çəkməyələr. Çox təəssüflə demək istəyirəm ki, mən detallara getmək istəmirəm ki, necə əsir düşüblər, hansı formada baş verib. Bu məsələləri bir özləri bilir, bir hal-hazırda da Allah bilir. Yəqin ki, müəyyən araşdırma qrupu hal-hazırda onun üzərində çalışır, işləyir. Yəqin müəyyən informasiyalar, daha doğrusu məlumatlar toplanacaq. Amma hər bir halda yaxşı olardı ki, əsirlikdən qayıdan şəxslər ümumiyyətlə bu məsələlərlə bağlı özlərini təbliğ eləyən bir formada ortaya çıxmasınlar. Gözləsinlər dövlət strukturlarının bununla bağlı atacaqları addımları, gözləsinlər dövlət strukturlarının bununla bağlı bunlara verəcəkləri tövsiyələri. Digər tərəfdən də bilirsiniz necədir? Faktiki olaraq sabah mən söhbət bu günlərdə əsirlikdən qaytarılan şəxslərdən misal çəkmirəm. Bunları misal çəkmirəm. Mən bir misal çəkəcəm. Uzun illər bundan əvvəl, təxminən bir 10-15 il bundan əvvəl, 2000-ci il əvvəllərində ağır cinayətlərə dair işlər üzrə hərbi məhkəmədə bir məhkəmə prosesi keçirilirdi. Yenə qeyd edirəm, söhbət bunlardan getmir. Məhkəmə prosesi keçirilirdi. Həmin məhkəmədə təqsirləndirilən şəxslərdən biri hərbi xidməti, yəni əsirlikdən qayıdır, hərbi xidmətindən bir uzun müddət sonra, əsirlikdən qayıdandan uzun müddət sonra istintaqa cəlb olunmuşdur. Bilirsiniz, artıq bu faktor belə bir şey problem yaradır ki, sabahları, yenə qeyd edirəm, bunlarla bağlıdır, sabahları hansısa bir sosial şəbəkədə populyarlaşmış bir şəxslə bağlı, hansısa bir istintaq tədbiri həyata keçirilsə, artıq burada başqa bir fikir formalaşdırıla bilər. Cəmiyyətdə, bilirsiniz, cəmiyyətin, kütlənin fikirləri tamam fərqli formada onlar məsələləri analiz edirlər. Deyəcəklər ki, onlar TikToka çıxmışdı, ona görə onlarla bağlı cəza tədbiri görüldü, məsələn. Faktiki olaraq tamam başqa bir məsələdir. Bu baxımdan hesab edirəm ki, yaxşısı budur, sakit oturmalıdırlar bu adamlar. Biraz əvvəl də qeyd elədiyim kimi, dövlətin aidiyyatı strukturlarının təklif, tələb və onların istiqamətləndirən formada öz gələcək fəaliyyətlərini qurmalıdırlar. Çünki hələ onları qarşıda bir çox vacib məsələlər gözləyir. Prosedurlar qabaqdadır. Prosedurlar hələ qabaqdadır. Nəinki bunlarla bağlıdır, mən sizə əmin edirəm ki, hətta 2020-ci ilin vətən müharibəsində ondan əvvəl də əsir düşən və yaxud da girovluqda olan şəxslərlə bağlı, bir çoxu ilə bağlı hələ də müəyyən lazımı tədbirlər həyata keçirilir. Bu sir deyil, bu gizli deyil. Yəni, bunu hər kəs müəyyən o hüquq mühafizə orqanları ilə bağlı məlumatlı olan şəxslər bilirlər. İlqa bəy, icazə versiniz, bu məqamda bir dənə vacib məqamın üstünə gəldiyi, ondan bağlı münasibət bildirmək istəyirəm. Hətta mən o, bu bizim əsirdən qutarmış o iki gənc balanın çıxışlarına, Hüseyin Akçının bağlı o sosial şəbəkələrdə təbliğat aparanlar, onlara tribuna verənlərin çıxışında bir şey elədim. Hətta burada müəyyən bir yanlış istiqamətə yönləndirmə də var prosesin özünü. Problem nədən gedir? Sanki, belə deyək də, bu uşaqlar o indi əsir düşmə məqamı başqa bir yerdədir. Sanki hansısa bir fövqəladə bir qüvvə nəticəsində bunların oradan azad olunması, gətirilməsi və s. Bu konkret ortadadır ki, bu dövlət güc qoydu da ortalığa. Amma sanki burada bir dövlətin xidmətini, belə deyək ki, dışlamaq və başqa bir hansısa ya fövqəl təbi bir gücün, yaxud da ki, başqa bir məsələ.
İş konkret ortalığa, dövlət güc qoydu ortalığa getdi. Və indi sanki bu dediyim kimi bu sosial şəbəkədə bu online platformalardakı bunları yayırlar. O aparıcılar, o belə deyək sosial şəbəkə hesablarının adminləri sanki məsələnin bax bu tərəfini unutdurmağa çalışırlar. Amma bizim insanlar savadlıdırlar, ayıqdılar və prosesləri görürlər. İndi bir məsələ var da bax bu gün o Hüseynlə Akşini bu sosial şəbəkə platformalarında çıxardı bu cür danışdıran insanlar. Bayaq dediniz, məşhur blogerlərdir tutaq ki. Bunlar bax o Hüseynin və Akşinin azad olunması üçün nə iş gördülər ortalıqda? Hardaydılar o məqamda? Yəni əyəm bunların dediyi olanda nə edədilər? Nə edədilər onlar üçün? Bax hansı informasiyanı yaydılar, hansı işi gördülər, hansı təbliğatı apardılar onların oradan qurtarması üçün? Əlləri çatdı mı? Yox təbii ki. Çatacaq səviyyədə onların görəcəyi bir işlər vardı. Onları gördülər mi? Yox ortalıqda. Qoyaq bu Hüseynlə Akşini bir tərəfə. Uzun müddətdir müharibə getdi və müharibədən sonra təqribən də artıq 4 ilə yaxınlaşırıq. Yəni 3 illik keçirik ki İnformasiya savaşı gedir. Yəni döyüş bölgəsində bitib və Azərbaycan çox böyük bir informasiya savaşında və çox böyük haqsız, qeyri-obyektiv bir hücumun qarşısındadır. Yəni biz bunu görürük həm diplomatik, həm informasiya savaşında. Bu gün bu Hüseynli və Akşini o tribuna verənlər, çıxardanlar bu informasiya savaşında nə iş görüblər? Hardadılar? Bax, bircə dənə çıxartsınlar, bir kadr qoysunlar ortalığa ki, bax, mən orada tutaq ki, erməni TikTok-erə belə cavab verdim, erməni blogerə belə cavab verdim, yaxud da ki, Fransa mediasına belə cavab verdim. Elementar rus dilini bilmirlər. Bu, söhbət ondan gedir ki, yaxşı, sən özün də qalmışdın bir kişidə bu zaman. Yəni, lazım olanda bu informasiya savaşında, döyüşündə sən qalırsan kənarda. Amma tutaq ki, belə mənasız bir iş olanda çıxırlar ortalığa ki, mənim də auditoriyam, mənim də şey. Bax, bu məsələlər o qanunvericiliklə yanaşı həm də bir mənəvi məsuliyyət məsələsidir. İnsan özündə bir mənəvi məsuliyyət hiss eləməlidir. Neçə vaxtı siz baxırsınız, məsələn, Fransa Azərbaycana qarşı hansı oyunlardan çıxır, informasiya cəbhəsində. Onların, bax, indi Ramil misal gətirdi, ona görə mən gəlirəm onun üstünə, hansı ki, yüzlərlə nümunə var. Bax, o Vargonzo məsələsində də Semyon Pogovdur, tutaq ki. Nələr etdi Azərbaycana qarşı, yəni o informasiya savaşı cəbhəsində və təbii ki, bilinirdi də bu hansı erməni milyarderdir, bunu maliyyələşdirən nələr edirlər. Yaxşı, dediyimiz kimi, bizim də bu TikToker bu qədər məşhurdursa, bu qədər əlində imkanlar varsa, söz deyə bilirsə, sən bugün o Akşina verdiyin sözü, nə bilim, o Hüseynə verdiyin sözü bir kəlməsində Akşini tutub aparan adamlara qarşı deyidin də, yəni biraz da onlara qarşı danış, biraz da onlara qarşı vurur. Biraz da bu sahədə fəaliyyət göstər. Bax, bizim cəmiyyət bunun fərqində olmalıdır. Yəni, bu cür həssas məsələlərin üzərində indi çox şey var ki, bunu biz də, siz də, Ramin də danışa bilmirik. Niyə görə bu həssas məsələdir? Adam əsrdən çıxıb gəlir. Bilirik nədir? Bilirik nədir məsələ, amma danışa bilmirik. Daha doğrusu, danışmaq istəmirik. Yəni, bizim bir ovqatımız var, biz qalib xalqlıq, biz qalib dövlətik və iş bunun üzərində getməlidir. Amma bax, bu cür bu ucuz reklamlara aldanmaq, bu cür həssas məsələləri, ümumilli məsələləri, ümumilli qalib olmağımızdan ötürü bircə addım atmamış adamlara gəlib inanmaq, onların auditoriyasına çevrilmək, onların like edənlə çevrilmək bu yol verilməzdir və bunu biz hamımız başa düşməliyik. Mən minnətdaram sizə, Ramin mənim. Çox sağ olun ki, gəldiniz, çox sağ olun. Mənim çox vacib bir məqama toxundu. Görək bundan sonra nə olacaq, amma hər halda ümid edirəm ki, bizə qarşı qanun, yəni söhbət jurnalistlərdə gəlir, qanun bizə qarşı necə işləyirsə, TikTokerlərə də qarşı artıq qanun işləməlidir. Yoxsa bizim gördüyümüz işi onlar saniyənin içində məhv eləyə bilirlər. Özü belə qeyri-peşəkarcasına deyərdim, peşəkarda işləyə bilmirlər o istiqamətdə. Hərbi ekspert Ramil Məmmədli və Müşfiq Ələsgərli Mətbuat Şurasının İdarə Heyətinin üzvü media eksperti Real İntervi-də qonağımız idi. Salamat qalın, əsas oldu.